Aşağım xeyir olsun əziz qonaqlar. Sazın sözün ışığına yığışan, təəssübünü çəkən kişilərə eşq olsun. Hər birinizi salamlayıram bu gözəl gecədə. Allah Çiçək xanımın canını sağ eləsin ki, vaxt aşırı. Belə göyçək məclislər düzənləyir. Və Rəşid qağamın mən həməşə deyirəm, yeri yurdu şeyin olsun. Bura bir ocaqdır. Saz söz ocağı, könül ocağı, dost ocağı. Və məclis də bizim nakam üstadımız Növrə Simana həsr olunub. Allah ədalət nəsib ova rəhmət eləsin. Həməşə Növrə Simandan söz deyəndə körəlirdi. Bir neçə aşıqdan, nakam taleyli aşıqlarımızdan söhbət açanda Növrə Simandan, Yahya bəy Dilqəmdən, Əziz Məftundan o kişini mən həməşə körələn gördüm. Doğrudan da bunların həyatı çox məşəqqətli, çox sitəmli keçib. Bir gün Ələsgər babama xavar çatır ki, Növrə Siman xəstələnib. Dədə Ələsgərə hər şey əyan idi. Gəlir imanın yanına, əlbəttə qardaş oğlu can ciyardır. Baş çəkir, bir xeyli söhbət eləyir, imanı dindirir. Üz tutur evə gələndə ana xanım yoldaşı Ələsgərin deyir ki, Ələsgər, imanın vəziyyəti nətərdir? Yoldaşına deyir ki, imana vergi verilib. Deyir, laf yaxşı, vergi verilib, səni kimi çalsın, oxsun, desin, gülsün. Deyir, yox, imana bir vergi də verilib məndən əlavə, o getməlidir. Dost, qohum, əqraba hamı yığılır imanın başına. İman yenə öz aləmindədir. Orada götürür görək beçarə iman. Nə deyir? Tərəfindən biz ərz eləyək sizə can sağlığı. Bunu aran gözəlləməsindən.
Qara bir təyər əfdən qılıncəy götürür Köllümün şəhrini talamaqda Köllümün şəhrini talamaqdadır Yenə qəmleşər hücum gətirdi Könlümü odlara qalamaqdadır Hərə, hərə bir tərəfdən qılınç götürüb Könlümün şəhərini talamaqdadır Desəm ki, inciyəm mən bu həyatdan Qınayarsız məni hərə bir yandan Umurdum, umurdum azalsın dərdimi candan Artırıb ucuca zulamaqdadır Fəndini Ömrümün arxının söküb bəndini Saxlayıb əlində qəm kəməndini Hərliyib boynuma dolamaq Thank you.
Çalışır insanı salafendinə Qəsəm xordu inan meram andına İmanı qoyubdu qəm səpandına Atacaqdı hələ bulamaqdadır Atacaqdı hələ bulamaqdadır